Salam dəyərli televiziya izləyiciləri, Ağqara Talk Show-su efirdədir. Daha biz səni heç yana bıraxan deyilik. Və hara baxırsan sarba dişini, tarlada darba, derdə darba. Heç bilmirəm kim bunu belə böyür. Mən qədər! İndi mən papağımı özür qoyum ki, bizim xoşuna gəlsin. Bu kişiler de bunu, hiçbir kişi. Bir deli şeytan deyir, bunların ikisini de birden al yine. Amoşu! Ay, dəniz de sen! Ben şahirem abala, benim bir elimde kalemdi, bir elimde namustu, namustu! Bu dünyada birce gün azat yaşamak, 40 yıl boyunduruk altında sürünmekten daha üstündür. Biz ne eyleyebilirik ağabey? Oradan bana bir söz verin. Buyur, teller var. Yaxşı el məsəli var. Deyir niyyətin hara, mənzilin ora. Kəs səsini! Sən kişi olsan, arvadı öz başına bırakmazsan. Əhmədin ana söylməyib ki, ona əl qaldırasan ha! Sən söz verdin, and içdin. İgit öz andından dönməz. Evdə də uşaqlar bir atamız işə gedir. Olar əşkər! Olar əşkər! Bəy yaranmaz. Dünya mənim deyənlər. Tanrı mənə oğul yox. Oğlan cildində bir qız verir. Ona bu evdə heç kəs güldən ağır bir söz deməməlidir. Paşa, bomba robasay. Bizi. Don Feyzullah, bomba fırlısı ol. Deyirən sən ələ sən ağanın adamıyam. Sən öl, Həsən ağanın adamıyam. Onda gəlməyin boynuma. Eşidirsən oza qızda. Papaz dəli olubdur. Onu doktor aparmak lazımdır. Ben bu evin gelsiyem. Anasıyam, kanımıyam. Benim bir sözüm iki olmadı. Can! Sana kurban olsun Möhsin'in bu yazık canı. Kiliyin orada! Görmüşsünüz mü deden çörek pulu kazanıyor? Bu kilo ki var. Bu çok geliz meseledir. Hem gelizdi, hem de ki vacip. Bəli, biz bugün kinodan danışacağıq, amma onun qəliz tərəflərindən yox. Araşdırmalar göstərir ki, artıq Sovet dönəmindən sonra Azərbaycan kinosu özünün böhran dövrünü yaşayır. Demək olar ki, 25 ilə yaxındır ki, keyfiyyətli bədii filmlər istehsal olunmur. Mütəxəssislər, o cümlədən bu sahəyə məşğul olan tənqidçilər və ekspertlər müxtəlif fikirlər üzərində dayanır və Azərbaycan kinosunun mövcud durumu ilə bağlı bir sıra fikirlərini səsləndirirlər. Bugün tamaşaçı kütləsinin rəğbətini qazana biləcək filmlər istehsal olunmur. Və təbii ki, bunun səbəblərini araşdırmaq bugün həm o sahə ilə məşğul olan tənqidçilərin və ekspertlərin üzərinə düşməklə yanaşı, həm də bunun bir ictimai baxımdan müzakirə olunması və tamaşaçıların, həm də rejissorların, kino adamlarının, teatr adamlarının fikirləri təbii ki, bu məsələnin araşdırılmasında maraqlı olardı. O nöqteyi nəzərdən biz də bugünkü verilişimizi, bugünkü proqramımızın mövzusunu məhz Azərbaycan kinosunun mövcud durumu üzərində quracaq. Və bugün kinomuzun mövcud durumu Azərbaycan kinosunun böhran yaşamasını və bunun səbəblərini biz vaxtın bizə imkan verdiyi müddət ərzində araşdırmağa çalışacaq. Və istəyərdim vaxt itirmədən bugünkü müzakirədə iştirak edən ekspertlərimizi sizlərə təqdim edim. Fəxrəddin Hacıbəyli, Ağdam Dövlət Dram Teatrının direktoru. Eldəniz Bəhmənoğlu, Respublikanın əməkdar mədəniyyət işçisi. Novruz Cəfərov, Respublikanın əməkdar artisti. Tahir Əliyev, Mədəniyyət və Turizm Nazirliyinin nəzdindəki Sənnamə Kino Studiyasının kino rejissoru. Sizin hər birinizi salamlayıram, o cümlədən auditoriyada yerləşən şəxslər salamlayıram və istəyərdim, ümumilikdə hər kəsə bir sual ünvanlayım. Bugün Azərbaycan kinosunun böhranda olması və bugün Azərbaycan filminin özünün tamaşaçı kütləsini itirməsinin səbəbləri nə ilə bağlıdır? Buyurun. Çox sağ olun. Çox gözəl bir mövzuya toxunursunuz. Təbii ki, bütün ictimaiyyəti ilə Azərbaycan tamaşaçısını düşündürən, bəzən də sualların, özdürlə, sual olaraq qaldığı bir məqamlar var ki, cavabı tapılmayan suallar var. Elə kino ilə bağlı belə məqamlar daha çoxdur. Mən öz fikrimi deyirəm, siz əvvəldə dediniz ki, keyfiyyəti olmayan filmlər çəkilir. Ümumiyyətlə, bu sözündən mən icazə verin, barışmayayım. Yəni, təbii ki, ölkəmiz müstəqilliyi əldə eləyəndən sonra bütün sahələrdə olduğu kimi kino sahəsində də köklü dəyişikliklər baş verməkdədir. Bu uzun bir prosesdir, bir günün, beş ilin, on ilin işi deyil, buna zaman lazımdır. Mən bir neçə filmlərin adını çəkmək istəyərdim ki, Azərbaycan milli kinosunun son illər çəkilən uğurlu nailiyyətləri sırasında onları daxil etmək olar.
Mən bizim dostumuz, kardeşimiz, mən istedadına güvendiyim Rövşən Almuratlı'nın adını çekmek istedim. Kino rejissoru için. Onun evvel Yük filmi çekildi. Yük filminin ardınca Cavad Xan filmi çekildi. Mən bunları uğurlu filmler hesab edirim. Azərbaycanın döyüşen insanları orada əks olunur. O film Aqil Abbasın senarisi ilə çekilmiş dolu filmdir. Yəqin ki, baxmışsınız o filmə. Bu da bizim Qarabağ Savaşı'nın böyük bir sahəsini əhatə eləyir və orada Azərbaycan xalqı keçən dövr ərzində hansı addımları atmaq lazım olduğunu, döyüş məqamında nələrə nail olduğunu, kimlərin hansı vəziyyətdə, müharibədə, hansı vəziyyətdə, hansı imkanlarından istifadə eləməli olduğunu göstərməyə çalışıbdır və deyim ki, xeyli nail olub, yəni bu filmdə belə nail olubdur. Amma təbii ki, Azərbaycan kinosu ilə dediyim kimi, böyük bir keçid dövrü yaşadı, bir boşluq yarandı. 88-ci, 93-cü illərə qədər böyük bir boşluq yaranmışdı. İstər maliyyə baxımından, istər aktyorların ifa tərzi baxımından, istər qayğılar, problemlər baxımından. Bilirsiniz, əncə sənət belə bir sahədir ki, oradakı insanlar gərək hər bir şeydən təmin olunsunlar ki, problemsiz olsunlar ki, heç olmasa müəyyən faiz, çox faiz problemli olsunlar ki, onlar sənət əsərini çıxardıb ortaya qoya bilsinlər. O insanların içində yangı vardı, sənət sevgisi vardı. O insanlar ki, əsl peşəkar kino sənətinə bağlanmış insanlardırlar. Onlar durub dayanmadılar. Elə bu dövrdə də, məsələn, adını çəkdiyiniz Səlnamə studiyası çox böyüklər gördü orada. O nümayəndəsi burada iştirak eləyir. Aydın Dadaşov, mən səhv eləmirəmsə... 9 dəqiqə filmi. Bəli, bəli. Yəni o çox gözəl xırda olsa da, çox gözəl filmlər. Mən baxıram, heç inandırım sizi ki, 60-cı illərdə də, 70-ci illərdə də belə dəyərli məqamlar olmayıb. Bax, bunları unutmaq olmaz. Yəni bir mənalı şəkildə demək olmaz ki, bugün kinomuz yoxdur. Sadəcə olaraq bir ağrımacım var, bunu deməyə bilmirəm. Bu seriallar, biz baxırıq son, mən demirəm pisdir. Seriyalların da özünün yeri var, onların da özünün tamaşaçısı var. Amma zövqləri öldürmək baxımından. Axı biz Sovet Kino Məktəbini gördük. Nə olsun Sovetlər Birliyində yaşayırdıq? Azərbaycan Milli Kinosunun, indi siz orada nümayiş etdirdi, dəyərli məqamlarına biz baxmışıq, bugün də baxmaqdayıq. Yəni onlarla müqayisədə, indi baxdığımız seriyalların bəziləri bizi doğrudan, yəni biz nəsilin adamlarını, yaşlı nəsilin adamlarını narahat eləməyə bilməz. İstər rejissor işi baxımından, aktyor sənəti baxımından, səslənmə, mizanlar, nə bilim, yaşama məktəbi və s. Bunlar təbii ki, kusurludur. Mən bunu yenə deyirəm, öz fikrimi deyirəm. Yaxşı olar ki, bu məsələyə bir də baxılsın. Təşəkkür edirəm, buyurun, çox sağ olun. Tahir müəllim, həqiqətən bugün Azərbaycan filmi, Azərbaycan kinosu qocalıb. Həqiqətən bugün yeni çəkilmiş Azərbaycan filmləri tamaşaçını ekran qarşısında saxlamaq gücündə deyil. Buyurun. Mən bu, pis film, yaxşı film biraz söhbətin nisbi məsələdir. Müəllimin dediyi kimi, tutaq ki, bugün kimisə məcbur eləmək olmaz ki, mütləq, tutaq ki, sən mütləq bədii filmə baxmalısın. Sovet dövründəki kino ilə söhbət təkcə Azərbaycandan getmir. Məsələn, belə deyək ki, bizim yaşadığımız SSR-ni götürək, Sovet İttifaqını götürək. Sovet vaxtındakı kino ilə indiki kinonun birləşdirmək mümkün deyil. Təbii ki, orta nəsil, biraz da orta nəsildən yuxarı olan nəsillər həmişə nostalgiyaya qapılırlar. Sovet kinosu belə zəhər. Belə baxanda Sovet kinosunda da elə 90% hamısı məişət mövzuları idi. Sadəcə olaraq orada seçim yox idi. Niyə? Mən inandırım ki, burada 50 yaşından yuxarı əyləşən insanların təsdiq edirlər ki, iki televiziyadan və üç televiziyadan başqa heç vaxt əllərində imkan olmuyor nəyəsə baxmağa. Bir, sentral televiziyanın 1-2 idi, bir də Azərbaycan televiziyası. Başqa hara baxırdınız ki, heç yana. Başqa işlət yox idi axı. Sərhəd zonasında zaten, Türkiyə zaten yaxın sərhəd zonasında Lanmış qanisində civə doldurub, qaldırırlar yuxarı ki, TRT-yə baxırsan, Arda Pekanzad oxuyacaq, işte başqa işlət yox idi. Yəni seçim yox idi. Yəni dünyaya çıxmaq məsələsi yox idi. 90-cı illərə kimi o kənd yox idi ki, orada kino klubu olmasın. İndi mən sual verim, Ağdamda neçədən kino klubu var? Bərdədə neçədən kino klubu var? Yoxdur axı. Harada baxacaqlar bundan filmə? Neyinə məllər? Tamaşaçı məcbur olur televiziyanın qarşısına gəlsin. Televiziyada nə ilə əməlidir?
televiziyada tamaşasını udur. Və televiziyanı da məcbur eləmək olmaz ki, mən istədiyimi çək. Mən başım çıxmır, bu cəmiyyət ancaq professorlardan, akademiklərdən, doktorlardan ibarət deyil ki. Və bunun ali təhsillisi də var, orta təhsillisi də var, kran şoförü də vardı, avtobus şoförü də vardı, nəyəsə baxmalıq. Yox, mütləq tamaşaçını oturub məcbur eləməlisən ki, sən Nuri Bilgə Ceylanın bir zamanı Anadoluna baxmalısan ki, nə var, o kan festivalında Grand Prix alıb. Yox, o ki, qaldı seriallar. Seriallar da tamaşaçı, televiziya rəhbərlikləri də çox gözəl bilirlər ki, Azərbaycan tamaşaçısı nə istəyir. Və ona uyğun deyir, biraz bəyədəsə deyir, çor atın çoruna bəndi olar. O tam yaxşı da bilirlər ki, onlar nəyi uda bilirlər. Ona görə o səviyyədə seriallar çəkirlər. Təkcə yıxmaq üstünə ki, mütləq bu cür rejissorlar pis film çəkirlər, yox. Bax, elementar bir dənə sizə hadisə danışacağım. Təxminən 8 il bundan qabaq biz Telefilm Yaradıcılıq Birliyində Yusif Məmmədəliyevin 100 illiyinə əlaqədar bir film çəkdik. Yusif Məmmədəliyev, akademik Yusif Məmmədəliyev. Yəni, Azərbaycanın fəxri, nəyin kəzimi, SSR-nin fəxri. Və çox maraqlı faktlar tapdıq, gətirdik Moskvadan. Ki, Yusif Məmmədəliyevin Nobel mükafatına namizəti verilməsi, yüksək oktanlı benzinin tapılması, müxtəlif şey, çox maraqlı faktlar tapdıq. 45 dəqiqəli tam metrajlı sənəti film çəkdik. Mən çox yaxın qohumma zəng elədim ki, sən bu özə həmin müəllim, adım da əməkdar müəllim idi. Azərbaycan əməkdar müəlliminə zəhv edirəm ki, sən xaricdən bir saatdan sonra Yusif Məmmədəliyev haqqında sənətli film gedəcəkdir. Ora bağlı çox maraqlı faktlar axtarıb tapmışıq. Üstündən bir saat keçəndən sonra zəng edib mənə ki, nə oldu? Deyirəm ki, nə oldu? Deyir Yusif müəllimin axırı nə oldu? Deyirəm ki, baxmadın. Deyir ki, yox. Deyirəm, niyə? Mən deyir, Aşqa sürgündə nədir belə bir şey, belə bir serial gedirdi. Çünki çox maraqlı orada hadisə var idi. Çünki söhbət ona gedir, cəmiyyət onu istəyir. Baxmaraq, əməkdar müəllimdir. Cəmiyyət onu istəyir. Biz məcbur eləyək ki, kimisə mütləqsən buna baxmalısan, o biraz absurd məsələdir. Mən özür istəyirəm, sözünüzə qüvvət verim. Cəmiyyət onu istəyir sözü, mən yenə barışmıram. Yəni, cəmiyyət hamısı eyni zümrədən, eyni düşüncə tərzindən ibarət olan insanlardan ibarət deyil, elədirmi? Cəmiyyət onu istəmir, xeyr. Biz özümüz cəmiyyətin müəyyən zümrəsini bax elə dırnaq arası filmlərlə formalaşdırmışıq. Elə hansı? Gəncləri. Hansı? Məsələn, dediyiniz seriallarla, planlarla. Mən Azərbaycan televiziyasının sənətli filmlərini, televiziya filmlərini çox belə necə deyim, ürəklə izləyirəm özüm. Siz izləməlisiniz, sənət adamısı izləməlisiniz. Mənim oğlum da izləyir. Mənim nəvəm də o da sizin oğlunuzdur ona görə. Bilirsiniz, bütün cəmiyyət sizin. Yox, yox, niyədir? İnandırım siz ki, dəyərli veriliş olanda, dəyərli film olanda, dəyərli sənətli film olanda, hansısa bir cizgi film olanda, tamaşaçı tapır özünə və tamaşaçı oturub ona baxır. Buna inanın. Normal tamaşaçıdan gedir söhbət. Söhbət ondan gedir ki, bugünkü verilişimizin mövzusu da ondan ibarətdir ki, tamaşaçıların gəlin zövqünü körləməyək. 10 ildən sonra bu gənclər əyləşiblər. Burada mən baxıram, əksəriyyəti gənclərdir. Onlar tanımayacaqlar Adil İskəndərov kimdir. Eldar Quliyevi tanımayacaqlar ki, onun hansı filmləri var. İndi soru üçün Tofiq Tağızadənin filmlərini bilirlər. Mən əminəm ki, bilmirlər. Çünki artıq onlar neçə ildir? 10-15 ildir. Başqa filmlər. Siz dediyiniz kimi Türkiyədən seriallara, nə biləm, Hollywood aktyorlarının çıxartdığı oyunlara baxırlar falan. Amma milli kinomuza çox az baxırlar. O da bizim günahımız. Mən belə düşünürəm. Mən bir şey deyib sizə. Siz deyirsiniz ki, Tofiq Tağızadəni tanımayacaqlar. Adil İskəndərov tanımayacaq. Bax, elementar bir şey deyim sizə. Türkiyədə o seriallara baxan insanlar ki var, orada da var da, düzdür. Türkiyədə 80 milyon ölkədə. Ancaq Nuri Bilgə Ceylanı, Zəki Dəmirqubuzu, Yılmaz Cüneyi hamı tanıyır. Söhbət ondan gedir ki, insan gəlib içində də ola da. Maraqlı bir diskusiya gedir, Noruz müəllim. Mən istəyərdim, bəlkə Tahir müəllim də qeyd elədi televiziyaların yayım siyasətində. Bəlkə bugün Azərbaycan televiziyalarının filmləri yayma siyasətində, strategiyasında bir absurdluq var ki, bugünləri həmin o normal seçim yoxdur. Bugün həqiqətən də o tamaşaçılar Azərbaycan filmlərini izləməkdən boyun qaçırırlar. Azərbaycan tamaşaçısı o filmlərə maraq göstərmirlər. Nə ilə bağlıdır bu? Mən elə əvvələ tamaşaçılarımızı salamlayıram. Gəncə Dövlət Dram Teatrının rəhbərliyi adından. Oradan gələn aktyorlar adından salamlayıram və eyni zamanda sizin Ağ-Qara verilişinin
iştirakçılar adına tamaşaçılarımızı salamlayıram ve onu demək istəyirəm ki, bu attığımız mövzu ilə bir mövzudur ki, burada hərənin öz baxış bucağı var. O baxış bucağı hərənin özünün olduğuna görə, burada heç vaxt fikirlər gəlib bir yerdə toquşa bilməz. Mütləq burada fikirlər haçalanmalıdır. Məsələn, mən onu deyim ki, əvvəlcə suala cavab vermək üçün gələk biz əvvəldən başlayaq. Yəni, Sovet dönəmindən başlayaq. Azərbaycan kinosunun yaranması tarixindən, onun inkişafından və Sovet dönəmindən sonra müstəqillik dövrünə, keçid dövrünə. Sovet dönəmində Azərbaycanda çox gözəl həm yazıçılar olub, həm yəni senaristlər olub, həm yaxşı kino rejissorlarımız olub, həm də kino sənətinin, teatr sənətinin böyük aktyor karifeyləri olub. O vaxtı bizə müəyyən şeylər mani olub ki, Azərbaycan kinosu mövcud vəziyyətdən, yəni olduğu vəziyyətdən daha da yüksəklərə qalxa bilsin. Ona həmişə mani olublar. Nə mani olub? O vaxt Moskvanın barmağı, necə deyirlər, həmişə Azərbaycan kinosunun üstündə olur. Bunu çəkmək olar, bunu çəkmək olmaz. Senaryodan onu çıxardın, bunu salın. Bunu çıxardın, onu salın. Neçə dənə kinonun biz o dövrdə, oxuduğumuz dövrdə müəllimlərimizin danışdığı, rejissorların danışdığı bu şeylər var ki, elə filmlər olub ki, ta ki qaçaq nəmi kimi film çəkilib, yarıda saxlayıblar, kinonu ləğv eləyiblər, təzədən birdən başdan ayrı qaçaq nəmi çəkiblər. Eləcə də başqa filmlərdə, Əhməd Arasından nəyəsə çıxardıblar, bunu çıxardın, onu çıxardın. Yəni, ideologiya baxımından, Sovet ideologiyası baxımından, Moskva həmişə Azərbaycan kinosunun inkişafına mani olur. Məsələn, deyək, ermənilərə verilən sərbəstlik, gürcülərə verilən, onların kinosuna verilən sərbəstlik Azərbaycan kinosuna verilməyib. Bu bizim kinomuzun üstündə, həmişə qara bulud olub. Yəni, sağ olsun, o vaxtı da yenə Heydər Əliyevin sayəsində bir çox kinolar vardı ki, məsələn, istintaq filmi kimi güclü bir filmlər çəkildi, səbəb çəkildi. O vaxtı çox senaryoların qəbul olunmasında mühtərəm, o vaxt, yəni, ulu öndərimiz Heydər Əliyevin böyük, yəni, təsir olmuşdu. Elə Dədə Qorqud filminin də, sonra Babək filminin də və başqa filmlərin də onun sayəsində çəkilməsində təkən olmuşdu. Amma o ideologiya o vaxtda mani olurdu. O olmasaydı bizim filmlər daha yüksək qalxa bilərdi. Eyni zamanda bizim kinolarda oyun tərzi, aktorların oyun tərzi ilə, məsələn, tutaq ki, ermənilərin ya gürcülərin, bunlar yaxın deyirəm, italyanları, fransızları demirəm. Bizim oyun tərzlərimizdə də böyük fərq olur. Yenə də deyək, bizi müəyyən müəyyətdə salıb çərçiviyə, bir çərçivədən çıxa bilməmiş. Amma tutaq, gürcü aktorlarında böyük sərbəstlik var kinoda. Amma bizim aktorlarımızda o sərbəstlik verilməyib ki, aktorlar o sərbəstliklə oynaya bilsin. Bayaq Fahrəddin mənim çox düz dedi. Keçid dövrü, böyük bir boşluq əmələ gəldi. Qulan əmələ gəldi. İndi müstəqillik dövründə filmlər çəkməli. İndi də mani olan bir şey var. Nə mani olur? İndi də pul mani olur. Yəni, film pulun hesabı nə əmələ gələr? Cavad xan filminin adını çəkdi, Fahrəddin mənim düz deyir. O filmdə biz də çəkilirdi, Salam İsmail də çəkilirdi. Həmin filmdə də şeyxi, çox böyük bir obrazı var. Şeyx obrazının ifadəsidir. Həmən filmin çəkilməsində çox maliyyə çətinliklər oldu. Və kinoda da pul olmayanda, görürsən ki, onu biraz yığcamlaşdırırsan, böyük bir maşlabda olmalıdır, onu bir kündə salırsan, sıxırsan, eləcə də gəlir və o alınmazlıq olur. Təşəkkür edirəm. İndi bizlə telefon xəttində Azərbaycan xalq artisti Rasim Balayev var. Biz Rasim müəllimi dinləyək. Alo. Bəli, bəli. Rasim müəllim, salam. Salam. Biz bugün Azərbaycan kinosunun mövcud durumunu müzakirə edirik. Burada rejissorlar, aktyorlar, sənət adamları var. Və istəyərdim sizə bir müraciət edəyəm. Bugün siz Azərbaycan kinosunun mövcud durumunu necə qiymətləndirirsiniz? Mövcud durum belədir ki, Azərbaycan kinosu hələ ki var, yaşayır, yəni çəkilir. Amma ən böyük problem budur ki, bu çəkilən filmləri geniş tamaşaçı kütləsi görmür. Qabaqlar belə idi ki, kinoteatrlara gedib baxardılar. Ondan sonra bütün filmlərdən
xəbərdar olardılar. Ən zəif filmlərimizdən belə. İndi bir dəfə çəkirlər, bir dəfə bir yığışırlar bir yerdə göstərirlər. Sonra bir dəfə televiziyada göstərirlər. Televiziyada ki, maşallah, o qədər kanallar var, şovlar var, arasında itib batır. Yəni, dediyim odur ki, bu istehsal elədiyimiz mal bazarın tapa bilmir, çıxmır. Və bu da ki, mən sual verirlər ki, mənim Azərbaycanda kino çəkiblər. Azərbaycanda bir 50-60 axır illərdə, axır 10-15 ildə 50-60 film çəkiblər. Ondan çox adamın xəbəri yoxdur. Bu da bizim bu prokat problemimizdir. Ondan sonra, bilmirəm, bunun belə deyək də, səbəbləri çoxdur. Çoxdur. Çünki televiziya var, internet var, nə bilim nə var, nə var, nə var, bunlar alıb. Amma yaxşı filmlərə baxırlar. Yaxşı filmlərə Avropada da gedib baxırlar. Kinoteatrlarda mən görmüşəm. Basabas olur, ondan cəmaat ki, bilet alır, gəlir, baxır. Yəni, bugün o mənada çox belə mən deyərdim ki, bugün tamaşaçını qani eləyə bilən filmlər çəkə bilmirik. Bunun da yenə də çoxlu səbəbləri var. O film çəkən adamlar dünyaların dəyişdi, xəstələndilər, nəmləyənlər, yeni nəsil yetişmir. Ondan sonra seriallar bərbat gündə adam baxa bilmir, xəcalət çəkir. Heç orada adam kimi danışmırlar. Bunları kim gətirir, kim yığıb ora, başım çıxır. Yəni, dövlətin ayrılığı, deyirsiniz ki, vəsait, pul, bəli, vəsait lazımdır ki, amma bu pul çox belə mənasızcasına sərf olunur və heç bir tamaşaçıda heç bir hissiyyat oyatmır. Mən baxıram, bəzən keçmiş filmlərə baxıram mən bu Moskvadan, oradan hələ öz qədim filmlərdə baxıram. Baxırsan, hər bir filmin heç olmasa müəyyən mənası var, ondan bir ibrət götürülməli şeylər var. Bugün filmlərin əksəriyyətinə baxırsan və axırda deyirsən ki, nə olsun, bunu nəyə görə çəkiblər, bunu nə demək istəyirlər? Və çox təəssüf ki, bunun bir səbəbi yoxdur, çoxlu səbəblər var. Bunu gələn otursun, saatlarla bunu izah eləmək olar. Ona görə də mən bugünkü Azərbaycan kinosunun durumundan razı deyiləm. Çünki tamaşaçı razı deyil. Çox sağ olun, Rasim müəllim. Təşəkkür edirəm. İstəyərdim, Eldəniz müəllim, burada ümumi bir neçə məsələlərə toxunuldu. Və sizcə, bir tamaşaçı kimi, bir mədəniyyətçisi kimi bu problemlərin çıxış yolunu nədə görürsünüz? Niyə bugün Azərbaycan kinosu, Azərbaycan kinosuna olan münasibət bu vəziyyətdə olunmalıdır? Öncə mən El Televiziyasının bütün seyircilərini və əməkdaşlarını səmimi salamlayıram. O ki, qaldı Azərbaycan kinosunun mövcud vəziyyəti, mən deyərdim ki, Azərbaycanın teatr mədəniyyəti ilə kino mədəniyyətini müqayisə eləyəndə bəyə Fəxrəddin müəllim də bu fikri vurğuladı ki, bəli, kino mədəniyyətimizdə müəyyən mənada da inkişaf var. Bir dəfə mən bu auditoriyada dedim ki, bu günləri Azərbaycanın teatr mədəniyyəti biz istəyən formada deyil. Müəyyən səbəblər tapıldı, bunun qara tərəfini çox söz elədik. Biri dedi, dramaturq yoxdur, yazar yoxdur. Burada Ceyhun müəllim mənlə razılaşmadı ki, yox, mən deyirəm ki, 20% torpağı işğal altında olan hər bir Azərbaycanlı sənətçisi, hər bir yazar gecəsi gündüz olmadan yazmalıdır. Ceyhun müəllim deyir ki, yox, yazan çoxdur. Amma yazan var, qardaşım, gəl belə fikirləşək ki, şəxsən mənim ürəyimdən tikan çıxardan bir yazı yoxdur. Olsa da çox azdır, bu bir çiçəklə yazı olmur. Bu kinomuzda da mövcuddur. Bax görün, kinonun mən 23 ildən bəri olan nailiyyətlərindən bir balaca danışmaq istəyirəm. Vahid Mustafayevin bir dənə Xoca filminə görə Amerikanın 8 ştatından çoxu təkcə bu filmə görə Xocalı soyqırımını tanıdı. Amerikanın burnunun dibində olan Meksika ərazicə balaca da olsa, amma öz adını dünyada deyən bir ölkədir. Xocalı soyqırımını tanıdı bir filmə görə. Yəni, ürəkdən tikan çıxartmaqdan ötərdir, ürək qoymaq lazımdır. Allah rəhmət eləsin Ceyhun bəyə. Ceyhun Mirzəyevin bir dənə fəryad filmində. Bək görürsünüzmü, orada can qoyur, ürək qoyur. Hətta mən eşitmişəm ki, o filmin finalı tam başa vurulmayıb ki, çünki Ceyhun Fəxrəddin müəllim dünyasını dəyişdi. Dünyasını dəyişdi. Bək görürsünüz, Rasim müəllim vurğuluyur, amma görünən dağa bələdçi lazım deyil. Film olanda baxılır, harda olur olsun baxılır. Xoca filminə bütün Azərbaycan ailəsi, bütün şərq, bütün İslam dünyası hamısı baxır bu günləri.
Doğrudan da bununla Azərbaycanı ve Azərbaycançılığımızı müəyyən edirik. Bizim torpaqlarımız işğal altındadır. Her bir Azərbaycan senaristi, dramaturgu, kino rejissoru bunu fikirləşməlidir. Sovetlər Birliyinin devrində, yəni sırf Komünist Partiyasını, Sovet ideologiyasını tərənnüm edən filmler var idi. Eyni zamanda bizim Azərbaycançılığımızı tərənnüm edən filmler var idi. Gəlin bir an qaydaq, müqayisə eləyək. Bax, Gün Keçdi filmini. Azərbaycan qadının ismətini, Azərbaycan qadının sevgisini, Azərbaycan qadının doğrudan da məğrurluğunu o filmdə biz görürük. Əsmərin bir günlük Bakıya gəlişi. Amma nə yazıq ki, bax görürsünüz, Azərbaycan qadının haqqında elə verilişlər çıxartdılar ki, Azərbaycan telekanallarında toy olsun. 18 yaşında qız gəldi ki, mən ailə qurmaq istəyirəm, ərə gedirəm. Amma orada Əsmər qadir öz uşaqlığına deyir ki, Tofiq, Oktay, sən nəsə demək istəyirsən, mənə deyir ki, nə demək istəyirəm? Orada bir kəlmə Oktay demək istəyir ki, yəni sən deyir, səni sevirəm də. O öz cüssəsinə, öz qadın simasına, öz qadın ləyaqətinə sığışdırmır ki, mən səni sevirəm. Burada rejissor nə demək istəyir? Rejissor burada Azərbaycan qadının obrazını yaradır. Azərbaycan qadının bir kişi obrazını yaradır. Erkək obrazını yaradır. Abrının hayasını yaradır. Və ya da ki, Allah rəhmət eləsin Üzeyir Hacıbəyə. Elə o iki film bəsdir ki, Azərbaycanın mövcudluğu dünyada Arşın Malalanla deyək ki, olmasın bu olsun. Gəlin qayıdaq Arşın Malalanda olmasın bu olsun da toy səhnəsinə. O ziyafət səhnəsinə. Orada görürsünüz, bax Allah rəhmət eləsin, Xan Şırniski Şahnaz muğam oxuyur. Şahnaz muğam oxuyur, bilirsiniz ki, dinləmək ədəbdən ərkandan gəlir. Bu da bizim millətə xas olan bir amildir ki, Azərbaycan ziyalısı sırf dinləməyə bacarmalıdır. Azərbaycan, yəni bütün insanlar dinləyə-dinləyə kamilləşir. Orada görürsünüz, biri götürür sümüyü, başlayır yeməyə, yanındakı əlinə vurkin ədəbsiz qoy yerə, kişi orada Şahnaz oxuyur. Bir azdan sonra yenə onu göstərirlər ki, yenə o sümüyü götürüb yeyir. Yəni rejissorun burada fikri budur ki, bu adama sümük lazımdır. Neyinir o Şahnaz muğamı? Nədir? 4. əsrdə hətta Sokrat deyirdi ki, biz yemək üçün yaşamırıq, yaşamaq üçün yerik. Yaşamaq üçün yaşayırıqsa kamil yaşamalıyıq. Rejissorlar var idi. Amma indi yoxdur. Mən varsa da azdır. Varsa da azdır. Yəni bir dənə Xoca filmi ilə, ondan sonra nə bilim Fəryad filmi ilə, Faradi müəllim qeyd elədi, Dolu filmi ilə bunlarla iş bitmir. Bizim torpaqlarımız işğaldadır. Bizim təfəkkürümüz, idrakimiz birbaşa Qarabağa yönəlməlidir. Bizim kino rejissorlarımız, kino dramaturqlarımız, böyük kino şunoslarımız, yəni hər birimiz zindanı eyni məkana döyməliyik. Bəzi filmlər, dublyaj edirlər, onda da mən əsəbləşirəm. Danışıq nitq mədəniyyəti tamamilə sıfır dərəcəsindədir. Gəlir deyir, dursan səni əzişdirəcəm. Elə bu sözdən əsəbləşirsən, tez kanalı dəyişirsən. Bu yaxınlarda mən baxdım, bir yadımda qalmadı hansı film idi, teleserialdı. Fərhaddin Manafov. Böyük diyordu filmlərə çəkilib, Respublikan xalq artistidir. Yəni, hər bir varlığın arxasında maddi mədəniyyət dayanır. Mən bir başa düşürəm ki, film çəkmək üçün pul lazımdır. Bunlar da qeyri peşəkar insanları gətirirlər, filmə çəkirlər. Qız girir içəri, deyir ki, əmi, indi biz burada harada oturacaq? Bax, hansı məntiqə uyğundur bu ifadə? O da deyir ki, ay bala, nə bilim, valla, harada otursan, otur, dayana. O söz profesionallığını orada o göstərir ki, bu peşəkar aktyordu. Bu birisi isə qeyri-peşəkar aktyordu. Bax, bu baxımdan, yəni, müəyyən şeylər göstərəndə, yəni Azərbaycan teatr mədəniyyətində, baxmayaraq ki, bizim hər birimizin rəyimiz teatrla döyünür, hər birimizin, necə deyim, teatrla nəfəs almasına baxmayaraq, amma kino mədəniyyəti bugün teatr mədəniyyətindən müəyyən mənada inkişafdadır. Təşəkkür edirəm, çox sağ olun. Tahir müəllim, mən istəyirəm, siz bəzi fikirlərlə bilirəm, böyük ehtimalla razı deyilsiniz, amma mən Rasim Balayevin bayaqki çıxışında bir yanğı istəyirəm də, həmin bu filmlərin nümayişi məsələsi ilə bağlı. Azərbaycanda kino klubların vəziyyəti, yəni istər rayon mərkəzlərində, istər şəhər mərkəzlərində, istərsə kəndlərdə demək olar ki, sıfırdır, yoxdur bugün. Yəni filmlərin nümayiş olunması, filmlərin tanıdılması, filmlərin tamaşaçıya təqdim olunması və orada da vurğuladı ki, internet məsələsi, telekanalların sayının çoxluğu məsələsi. Siz mənim bildiyim qədər Azərbaycan Mədəniyyət və İncəsənət Universitetinin məzunu olsanız da mədəniyyət sahəsində, yəni kino sahəsində, sinemaçılıq sahəsində Türkiyədə magistr təhsilini başa vurmuşsunuz. Vaxt var idi. Türk filmləri, klasik türk filmləri az qala multfilm səviyyəsində çəkilmiş filmlər idi. Amma hazırki çağdaş türk kinosuna baxanda çox sürətlə inkişaf eləmiş bir türk kinosu var. Bugün dünyaya çıxa biləcək türk kinosu var. Bugün dünya tamaşaçısını ekran qarşısında əyləşdirə biləcək güclü olan
Türk kinosu var. Amma nə yazıq ki, bugün Azərbaycanda indi vurğulandı ki, Doğu filmi çəkilib, Xoca filmi çəkilib. Bu film, amma bugün həmin filmlər gəlin razılaşaq ki, bu birinci növbədə mənim tamaşaçı mövqeyimdir. Məsələn, bugün o filmlər hətta kinoklublara çıxarılsa belə, kinoteatrlara çıxarılsa belə, o lazım olan tamaşaçı kütləsini toplamaq gücündə deyil. Fəryad filmi o hər iki filmindən mənim düşüncəmə görə təsir imkanına görə tamaşaçıya təsir nöqteyi nəzərindən daha üstündür. Yəni bugün bir-birinin ardınca zəncirvarı şəkildə bir sıra problemlər var. Bax, rejissor kimi, kino rejissor kimi nə düşünürsünüz bu barədə? Yox, mən burada Qarabağ haqqında çəkilən filmlərin adlarını çəkilər, Xoca Azar, yenə deyim. Hətta o Türkiyədə o filmə çəkilsəydi, yenə Türkiyə kinosu inkişaf eləməyəcəkdi. O sadə xalq üçündür. Getdik Qarabağ, eşq, məhəbbət, vətənpərvərlik, hüzün, zadu dolu filmində drakon qaçır, pələng qaçır, onun hamısı mənim dostlarım bir yerdə oxuduğumuz uşaqlarda. Oradan qışqırırlar, top atırlar, güllə atırlar. Bununla dünyaya çıxmaq olmaz. Millətlər vardı, ikinci dünya müharibəsi, birinci dünya müharibəsində iştirak edilən dövlətlər var. Fransa xalqını, Alman xalqını, Qarabağdaşı kimsə güllə atmağı ilə təzifləndirə bilərsən. Alman xalqı Avropanı tutmuşdu. Necə oturub Qarabağda kimsə kiməsə güllə atıbdı. Bununla dünyaya çıxmaq olmaz. Xoca filmində bir dənə balaca kənddə 26 nəfər, 200 nəfər, 300 nəfərin ölməyi ilə kimisə təəccübləndirmək olmaz. Azərbaycan vətəndaşını təəccübləndirmək olar. Azərbaycan xalqını ağlatmaq olar. Dünyanı ağlatmaq olmaz. Dünyaya çıxmaq olmaz. Onda Yugoslaviya neynəsin? Onda Ukrayna neynəsin? Belarusiya neynəsin? Bir dənə xatında nə qədər palyaq qırıldı? Bunlar, yenə deyirəm, vətənpərvərlik üçün film çəkmək olar, xalq üçün çəkmək olar. Amma dünyaya çıxmaq olmaz. O ki, qaldı Türkiyə məsələsində. Mən özüm 2 il Türkiyədə yaşamışam, təhsil alınacaq. Türkiyə filmləri ona görə inkişaf elədi ki, məişətdən qopdular. Sevgi, məhəbbət, bu, məsələn, bu nə seriallar gedir. Mən inandırım sizi, inandırım sizi. 5 dənə serial verin mənə. 1, 2, 3, 4, 5-ci seriallar, ayrı-ayrı seriallardan orada epizodlar salım. Siz hiss eləməzsiniz ki, bu başqa seriallardır. Çünki mövzular eynidir. Bu filan kəs qızını verib ona, onu da deməklə əmsi oğlu onu sevirmiş, bu da deməklə bunun bacısını qaçırdıbdır, bu oğlan da onun nəvası atasını öldürüb. Başqa şey yoxdur, məişət mövzulardır. Ona görə baxın, mətbəx mövzulardır. Yəni, kələmi doğruya-doğruya filmə baxasan. Nuri Bilgə Ceylan bir zamana Anadolusuna, o filmə baxanda adam çay içmək istəmir. Hətta şəkər xəstəsi belə, sussa belə su içmək istəmir. Uzaq filmi. Zəki Dəmirqubuzun məsumiyyəti. Niyə? Məişətdən çıxdılar onlar. O məişətdən çıxmaq üçün də, məişətdən çıxmaq üçün də ictimai fikir lazımdır. Yəni, gəlin belə danışaq da. Azor İzlesixi, burada Üfüqlər Sakit filmi, Rostovskin filmi. Bir dənə leytinant olur, 5 dənə qız olur. Biri bataqlıqda ölür birini. Orada bir dənə güllə səsi eşitdin sən. Yox. Bir dənə güllə səsi eşitmədin. Arada güllə səsi yox, kimə dəyər? Hələ, kimə dəyər bilinmir. Biri bataqlıqda ölür, biri zəhərdən. Təmin söhbət eləyək də. Üzür istəyəm. Telefon xəttində xalq araşdırmamız Novruzov var. Onun fikrini dinləyək, gözləməsini telefona, daha sonra siz fikirlərinizi bildirərsiniz. Alo. Ramiz müəllim, salam. Salam, xoş gördük. Xoş gördük. Biz bugün Azərbaycan kinosunun mövcud durumunu müzakirə edirik və istəyərdik sizi bir peşəkar aktyor kimi, bir sənət adamı kimi, Azərbaycan filmlərində rol almış, tanınmış bir sima kimi sizin də fikirlərinizi öyrənək. Bugün Azərbaycan filmləri və xüsusilə son illər çəkilmiş Azərbaycan filmləri niyə geniş tamaşaçı kütləsi üçün əl çatmazdı? Niyə bugün Azərbaycan tamaşaçısı öz filmini arxa plana keçirib, digər əcnəbi xalqlar tərəfindən çəkilmiş filmlərə daha çox meyil edir? Murad Bayqızı, qarşıları salamlayıram. Sağ ol. Bunun, təbii bunun yəni, ilk yüzdə olan səbəbi, birinci səbəbi o, yəni asan variant demək olur ki, kino prakat yoxdur, o heç o bir mənalı, bu 100% olmalıdır ki, insanlar harada kinoya baxacağını bilsinlər. Və Sovet vaxtı belə çəkilən, izlənilən film 20 təqnatörü artıq öz bunu çıxardırdı. Yəni, o prakat o qədər güclü idi. Bir də indiki durumda hal-hazırda yəni, kino deyəndə təbii böyük lent, o Kodak'da çəkilən, kino studiyada, kino aparat çəkilən filmləri nəzərə tuturam. Mən özümün də çəkildiyim seriallar var, video filmlər var. Onları o böyük kino siyasına salmıram. Yəni, xaricdən gətirilən böyük kinolar siyasına, məsələn, ta ki, Maximus o
Troya kimi ilə bu iki tane kibir əsindir, iki nol əsindir çəkdəndir. O mənada, yəni, Kinostudiyamızın təbii durumu da indi öyrə deyib ki, o nəsə rəqabət apara biləcək filmlər çəkmək çox çətindir. Bu, əsas üzdə olan səbəblərdir. Mən ilə gələn ən dərin səbəblərdən biri odur ki, məsələn, mən son illərdə baxdım, bir neçə filmlər var bizdə. Tutaq ki, Dolu filminə baxmışam, o povesti oxumuşdum, Ulduz Jurnalları, Lopasın Dolu povestini, filmlərin düzdü, povesti ayrıdır. Aktrisa filminə baxdım, Röjen İsa'nın çəkdiyi. Yəni, bunlar ən azı niyyətləri ciddi, yaxşı kino çəkməyə. Bunu niyə deyirəm? Bugün biraz da dilettant çoxalıb. Qabaq birisi necədir ki, rejissor olmaq istəyən yeri oxuyurdu, böyük məktəb, böyük ustadlar yanında oxuyurdu, kino sənətinin sirlərini öyrənirdi və rejissor olurdu. Amma indi kimin əlinə pul düşür, kim sponsor tapır, deyir rejissor olacaq. Hətta yəni artıq aktyorlar da artıq bəzən absurd dərəcədə olacaq. Yəni peşəyə az aidiyyət olan adamlar da kino çəkir. Yəni bu kino da bir ayrı elimdir. Mənim aləmimdə hətta televiziya rejissoru kino, böyük kinonu da çətinlik çəkir. Hətta yəni necə kino rejissoru teatrda əziyyət çəkər, teatr rejissoru kinoda əziyyət çəkməlidir. Yəni təbii bunlar hamısı bu ayrı-ayrı elmlər. Bir elmin ayrı-ayrı bölmələrdir. Ona o mənada çox, çox belə qeyri-peşəkar adamlar kino çəkməyə başlayıblar. Yaxşı kino olması üçün bizim əzəmətli, güclü, müasir təyəmsəs olan kino studiyamız lazımdır. Və ən ciddisi də böyük pullar lazımdır, yaxşı kino üçün. Məsələn, adi bir məsəl deyim, 300 milyona çəkilən Titanic bir kvartalda təkcə Kanada və Amerika Birləşmiş Ştatlarında 900 milyon qazandı. Yəni, yaxşı pul qoyub, yaxşı pul qazanır, yaxşı film çəkilsin. Bu, belə, yəni bu dərslər o qədər çoxdur ki, təbii-təbii aktyor sənətində, aktyor, o yüksək səviyyəli aktyor, yüksək əyərli aktyorlar da az yetişir. Olanları var, gənclər içindəki istedadlılar da var, çox istedadlılar da var. Az yetişir, bu da onlandır ki, aktyor sənətini, ümumiyyətlə, nə bilim, bu sənəti biraz o peşələr siyasında görür gənclər, gələcək dolanışını fikirləşir, yaraşıqlı gənclər, yaraşıqlı qızlar gəlirlər. Məsələn, adi bir şey deyim, elementar bir, bizim Türkiyədə tutaq ki, 200 nəfər qarşısında 20 min adam sənət verir aktyorluğa ya da rejissorluğa tutaq ki, onlar göndərilir, xaricdə də oxudurlar. Amma bizdə məsələn 15 nəfər qəbulsa 13 nəfər sənəd verir, ikisi də o testdən keçənlər gəlir. Yəni, bunlar hamısı bir-birinə bağlı olan şeylərdir. Ən əsası prokat, pul və kino studiyamızın tam gücü ilə işə düşməsi lazımdır. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Bir daha tamaşaçıların diqqətinə çatdırım ki, bizimlə telefon bağlantısında Azərbaycan xalq artisti Ramiz Novruzov. Kinonun borcu deyil ki, Azərbaycan tamaşaçılarını tərbiyə eləsin. Azərbaycan kinosunun borcu odur ki, ümum bəşəri dünyaya çıxa biləcək kino çəksin. Bunu çəkəndə, bunu çəkəndə sən tamaşaçını öz arxanla apara biləcəksən və tamaşaçı sənin dalınca gedəcək. Biz o qədər tamaşaçını fikirləşib kino çəkmişik ki, biz tamaşaçının içindən bir addım yuxarı qalxa bilmək. Onda belə çıxır ki, yox, normal, belə çıxır ki, onda Xoca filmi bəşəri film deyil, elə demək. Sən Xoca filmi... Sizə lazımdır, onun dünyaya nədəb onu qurmaq olur. Mən bir dənə sözüm. Bir dənə sözüm. Dünya gördü, dünya gördü. Eldəniz mən, bir dənə sözüm. Böyük bir səs yaldı, dolu filmi adında bir səs yaldı ki, dolu film. Getdi internetdən dolu filminə baxdı. Hansı filmə dünya baxır? Xoca filmi. Neçə milyon adam baxdı ona? Qardaşım, yaxşı qurban olsun sənə. Xocalı faciəsini qəbul elədilərsə, Xocalı soyqırımını qəbul elədilərsə, Xoca filmi, Xocalı soyqırımını qəbul ediblər, demək Azərbaycanın siyasəti qoca qırağanca bir dənə filmə görə. Başqadır film. Mən üzr istəyirəm. Bayaqlar bir məqama toxundunuz ki, kino prokatlar və kino, siz sual verdiniz ki, tutaq ki, Ağdamda, konkret dediniz, Ağdamda neçə dənə kino klub var, belə dediniz də? Yox, Ağdam ümum mən dedim, hansı rayonlarda? Olsun, bərdə, Yevlaq, regionlar. Məsələn. Mən bir söz deyim sizə, bir faktı deyim sizə. Cənab Prezidentimiz İlham Əliyevin məlum sərəncamı ilə bağlı bütün bölgələrdə teatrlar ki var, o teatr binaları təmir olundu, olundu və olunma prosesi hələ davam edir. Teatr binasında monitor, filmlər nümayiş elətdirmək üçün yerləşdirildi. Bugün də var. Şəkildə də var. Füzulidə də var. Mingəçevirdə də var. Hər yerdə var. Və Turizm Nazirliyi bu şəraiti bizim üçün yaratdı.
Yox, şəraiti mənim evimdə də şərait var. Ekranım məndə böyük evdə, məndə də azıq neçə film göstərir. Amma yox, arkadaşım, filmi çəkin də, siz rejissorsunuz. Ha, prişom sən. Yox, mən də mən sual verirəm, hansı bəşəri film çəkmişsiniz? Söhbət bundan gedir. Hansı bəşəri film çəkmişsiniz? Bu sizin boyunuzda. Bugün dünyanı heyran edən hansı film çəkmişsiniz? Mən aktyorumsa, aktyordursa, oynamaq tələb olunur. Rejissordan isə... Mən çox xahiş eləmək zorunda qalır. Prişom bəşəriyim. Siz hansı film çəkmişsiniz ki, bütün dünyanı heyran qoyan bəşəri film çəkmişsiniz? Siz mənim sənətli filmlərimlə baxmamışsınızsa, o sizin sualınız birinci bürokratik sualdır. Yox, sənət sualı deyil. Qoy mən sizə deyil bir söz deyil. Sənət adam kimi sual vermədi. Azərbaycanda mən dedim ki, yenə də öz fikrindəyim ki, kino mədəniyyəti teatr mədəniyyətindən bir neçə pillə yuxarıdadır. O ancaq sadaladığım amillərə görə. Bugün kino mədəniyyətini zəiflədən müəyyən teleseriallar var ki, o da bir tərəfdən qınamıram ki, bunun arxasında maddi bazası yoxdur. Profesional aktoru dəvət eləməyə pul yoxdur. Axı, indi üzr istəyirəm, bir də baxsam sözləm, üzr istəyirəm, bir də bir şey deyim. İcazə ver, icazə ver, fikrim tamamlayır, qardaşım. Yəni, bunun arxasında maddi baza yoxdur. Bu baxımdan bizim teleseriallar haradasa axsıyır. Türk seriallarına çatmır. Bizdə dublyaj məsələsi yenə də axsıyır. Yenə də o dublyajda səslənmədə, səslənmədə, profesional aktyorlar dəvət olunmur. Qeyri-peşəkar aktyor və aktrisalar dəvət edirlər, əgər aktyor demək mümkündürsə. Bizim seriallarda... Çox üzr istəyirəm, bir fakt deyim. Həmin o kino teatrlarından bağlı məsələ. Mingəçevir şəhərində Sovetlər dönəmində 20-yə yaxın kino teatrı olub. İndi Mingəçevir şəhərində başına andışmaya bir dənə kino teatrı yoxdur. Bu günləri Mingəçevirin göz dikəcəyi bir dənə yer var. Mingəçevir Dövlət Dram Teatrı və s. O cümlədən də digər rayonlarda həmin vəziyyətlərdir. Biz serialları yıxıb sürüməməliyik. Niyə? Seriallar da müəyyən cəmiyyətin müəyyən insanları üçün lazımdır. Yenə dedim ki, cəmiyyət professorlardan, doktorlardan, teatr müdirlərindən ibarət deyil. İndisənət universitetinin məzunlarından ibarət deyil. Bunun süt sağanı da var, qoyun oturanı da var. Buna bir seriala baxmalıdır da. Yox, mən ona gətirim, Oliver Twist-i göstərim. Oliver Twist-i kim baxasam, mən sualıma cavab verəcəyəm. Hələ olmaz, axı, qurbanız ənə. Hər şey, hər olmalıdır, bu da olmalıdır. Bu bizim mənəvi haqqımızdır, özür istəyən. Televiziyaya baxmaq, ailə üzvlərimizin də, bizim də, yaxınlarımızın da. Xayiş edirəm, o televiziyanı mənim ailəmizdir. Sizin seçim imkanınız var, xayiş edirəm. Sizin pultuvuz var, 124 dənə qədər sizin seçim imkanınız var. Mən öz milli, milli mənəvi dəyərlərimi axtarıram o pultuna. Sizin narahat olmalıdır, o seriallardan, Azərbaycan seriallardan olmuş. Qardaş, mən istəyirəm ki, bir günləri mənim övladım, oğlum otursun o televiziyanın qabağında. Necə ki, mən bəhirlənmişəm. Yox, hansı kanalın qabağında? Kanalın adını seçin. Öz milli kanallarımızın qabağında. Milli kanalın adında nə olur ki? Hamısının qabağında. Məsələn, ATV-də nə olur ki, məsələn? Necə yəni? Söhbə seriyaldan gedir. Başqa mövzulara mən girişmirəm. Seriyallardan gedir. Seriyallar nə verirlər bizə? Mənası, məqsədi, məramı nədən ibarətdir? Mən birbaşa ifadəni... Hansı əxlaqı, mənəvi dəyərlərə sökənir bunlar? Azərbaycanda çəkilən teleseriallar Azərbaycan mənəviyyətin zəhəridir. İndi siz dediniz ki, onlar hamısı bir-birinə oxşayır. Yox, elə demək olmaz. Hamısına qədər. Danışıq tərzi ilə. Bir dənə kinə olar yaxşı. Amma ümumiyyətlə götürəndə mən tamamlar razı olacağım. Mən istəyərdim, yeri gəlmişkən deyim, həm tamaşaçılar bilsin, həm də auditoriyada yerləşən şəxslər. Tahir müəllimin Sovet İttifaqı qəhrəmanı Mehdi Hüseynzadə haqqında çəkdiyi ləqəbi Mixailo sənətli filmi beynəlxalq səviyyədə, yəni sənətli film olaraq beynəlxalq səviyyədə mükafat almış çox böyük bir sənət əsəri. Azərbaycanın tarixi qəhrəmanları üzə çıxsın, Azərbaycan psixologiyası, Azərbaycan xarakteri üzə çıxsın, bütün dünya belə tanısın Azərbaycan. Təşəkkür edirəm, çox sağ olun. Mən istəyirəm, auditoriyada əyləşibdir Məhəmməd Əli müəllim və sizlərə sual ünvanlamaq istəyirəm. Sizcə, bax, bugün müxtəlif aspektlərdən fikirlər söylənildi. Siz necə düşünürsünüz? Bugün kino ilə bağlı problemlərin əsas səbəbi kino rejissordur, senaristi, mövzu qıtlığıdır. Əsas problem nədir sizin fikrinizcə? Buyurun. Çox geniş planda bir mövzu götürmüsünüz. Bu kişi çox düzgün fikir söylüyor. Çox düzgün fikir söylüyor. Fikir ayrı şeydir. Qovha-qovha ayrı şeydir. Düzdür. Sovet dövründə çox yüksək səviyyəli filmlərimiz olub. Dünya miqyaslı filmlərimiz olub. Bunları danmaq olmaz. İndi zaman bambaşqadır. Kino studiya dağıldı. Yenidən elə bir qurulur. 1500 adam işləyirdi o studiyada. 1500. İndi hanı orada? O otaqlar hamısı boş qalıb. Amma yeni yeni, mən bu yaxınlarda olmuşam orada, yeni yeni hərəkətə gəlirlər, yeni yeni başlayırlar. Sırf demək olmaz ki, bizim indiki filmlər səviyyəsizdir. Səviyyəsiz var, səviyyəsiz tamaşalar da olur. Səviyyəsiz aktyorlar da olur. Bunlar var hamısı. Ancaq
yüksək səviyyəli filmlərimizə bax. Təşəkkür edirəm. İstərdim Salam müəllimdə fikrini öyrənək, daha sonra proqramın yekunlaşma üzrə fikirləşirəm, yeni nə deyə bilərəm. Məsələn, mən ilk işim Azərbaycan Film Kino Studiyasında başlayıb. Mən orada işləmişəm. O vaxtı rəhmətli Adil müəllim oranın müdürü idi. Bilirsiniz, o vaxtı bir SSR-də kinematografiya institutu var idi. Ora beynəlxalq institutu idi, ora hər adam girə bilmirdi. Adil İskəndərov özünün hörməti hesabına orada bir kurs aldı. Neçə Azərbaycanlılar göndərdi orada oxumağa. Yəni bir məktəb yetişdirirdi. İndi gəldi elə oldu ki, bu inqilablar, bu belə bu cür hadisələr oldu. Bir dövlət dağıldı da, SSR deyilən bir ittifaq dağıldı. Mən inandıram ki, orada Adil müəllim sağ olsaydı, nə olardı, olardı, qoymazdı kino studiya dağılsın. Elə bil dağıldı. Bayaq məsələn, Rasim müəllim bayaq danışırdı. İnandıram sizə, o, əgər kino studiya o cürə davam eləsəydi, bu dəqiqə o bir canlı məktəb idi. Amma son illər onu hansı filmdə görürük? Çünki elə bil, nətər deyimək, belə pis çıxmasın. Onun səviyyəsində bu dəqiqə film yoxdur ki, Rasim müəllim orada çəkilsin. Bəlkə onu dəvət eləyərsən, gəlməz. Çünki fikirləşər ki, mən orada neyə bilərəm? Təsəvvür edin, onun 26 yaşı var idi Nəsimiyyə çəkiləndə. O birdən-birə SSR dövründə parladı, elə hər aktör ilə qismət olmur. O məktəb davam eləyərdi, gedərdi, onun simasında çoxları var. İndi mən bir dənə onun adını çəkdim, şimdi burada danışırıq. Yəni, o məktəb davam eləmədi. Bugün indi yenidən bir məktəb yaranır. Orada zəif olacaq, güclü də olar. Tutaq ki, bu dəqiqə, bəli, Türkiyə filmləri o qədər güclüdür ki, seriallar o qədər baxımda çəkirlər ki, inanıram sizə, mən evdə başqa şeyə baxa bilmirəm. Nəvələr də ora baxır, indiki xanımlar da ora baxırlar da, indi baxımda çəkirlər. İndi biz onu biz qiymət verə bilmərik, zəif nədir. Burada gənclər əyləşib və gənclərə də bir sual ünvanlayım. İstər bu tərəfdə əyləşin, istər bu tərəfdə. Axırıncı dəfə hansı Azərbaycan filminə baxmısınız? Demək olar ki, hamısını izləyirik Azərbaycan filmlərini. Son illərdə çəkilmiş filmlərin hansısa birinin adını çəkə bilərsiniz ki, bax, bu son ildə bugün istənilən gənc nəsildə olsun, orta nəsildə olsun, klassik filmlərimizdən əksəriyyətinin adlarını bilirlər. İstər o olmasın, bu olsun, istər Əhməd Aradadır, istər bir Cənub şəhərində, digər filmlər bəyin uğurlanması. Amma son dövrdə çəkilən filmlərin, bilmirəm, siz adını bilirsiniz, izləmişsiniz, yoxsa? Xeyr, bilmirik. Tahir müəllim, siz nə düşünürsünüz? Bax, səbəb nədir? Senarist yoxdur, yoxsa bugün rejissor işi yoxdur. Bax, problem nədir? Niyə bu son dövrün filmləri özünü təsdiq eləyə bilmir? Birinci, son zamanlar çəkilən filmlərdə, son 10, 15, bəlkə də 20 ildə çəkilən filmlərdə mövzu problemləri var, onu dəqiqdir. Mövzu problemləri, həddən zədə çox ciddi mövzu problemləri. Baxmayaraq ki, yaşadığımız situasiya, yaşadığımız son dövr kifayət qədər mövzu imkanı verir. Gəlin belə danışaq da, son 5 ildə, son 5 ildə çəkilən filmlərin siyasına bax. Hər şey müharibədəndir, Qarabağ. Biz qayıdacaq, Girov, Xoca, qardaş, indi qulaq asın. İndi bir dənə, sual verirəm sizə. Bir dənə ictimai, bir dənə film adı çəkmək üçün, bir dənə ictimai, insanın həyatından, ictimai həyatından bəhs edən bir dənə film adı çək. Bir dənə film vardı Azərbaycanda son 20 ilin, mənim fikrimcə, mənim subyektiv fikrimdir bu, təbii ki, obyektiv fikrim deyil. Ən yaxşı film, Kuklalar filmi. O film Karlovara festivalına düşdü. Çexiyanın Karlovara festivalına düşdü. Çox təəssüflər olsun ki, son 10 ildə Azərbaycan tamaşası bir dəfə o filmi görməyibdir. Çox təəssüflər olsun. Mən oradan sözünə əqim mənəsində təəssüflərim ki, YouTube-da var, xaricim, gedin, oturun, baxın. Mən inandırım ki, sizi bu Qarabağdan danışıb, Xoca, mən ora, bura, səs, güyü, aləm dəydi, bir-birinə top atdılar, güllə atdılar. Bizim bu qardaşlarımız o filmə baxsalar, sözün həqiqi mənasında demirəm mi, kövrələcəklər. Doğrudan insan içi ağrıyacaqdır. Ki, Azərbaycan məsələsinin gəncliyi 92-ci ildən 2002-ci ildəki nə qədər dostan sözü var, pateriyası var. İçkisi vardır. O ki qaldı, o ki qaldı, o ki qaldı. Azərbaycanda son zamanlar çəkilən filmlərin televiziyalar qısqanclıqla yanaşırlar. Bax, nədir? Azərbaycan kinosu Kamil Cəllov, Habil kimi 20 yanvardan 31 martdan ibarətdir. Ancaq Azərbaycan son zamanda çəkilən filmlə baxmaq istəyirsə, ya 31 martda aç televiziyanı, ya da 20 yanvarda aç. Ya da Xocalıda aç. Vəsə. Bizim filmlərimizdə mövzu problemləri, bax, uca bırax, dəhdən də yuxarı qalxıbdır. Mövzu yoxdur. Mövzu, yaxşı mövzu da var, onun imkan yox. Biz bu proqramı sonra çatmaq üzrədik. Qısaca deyin, sonra Fərməz Ümərinin fikri var. Bizə cümlə ilə deyirəm, bizə cümlə ilə. Biz bir seriala çəkilirdik,
Her defa şikayet edirdi ki bu serial niye biraz zayıfdı, niye bunun müəyyən suallara cevap vermir. Dedi ki, studiyada, studiyanın adını çekmek istemiyorum, reklam olmasın diye. Studiyada 4 nöfər senaryo yazan var. Deməli, aya 30-35 seri yazırlar. Kardeşler, ben 3-4 seriyanın, 3-4 seriyanın, hamısının seriyalarını bunlar yazır. 3-4 nöfər. Elə şeyler var ki, ben özür istedim. Karşı şeyden ben bu fikrimi kulağısım. Ben özüm de bir ilmi dövlət ilgisi çalışmışam. Ben de senaryolarım var. Qeybdən gələn səs elə telefilmlə işləmişəm onu biz. O vaxtı çektik. Qədir Rüstəmov haqqında rəhmətlik. Bəyənildi. Orada detallar vardı. Yani bu bilirsiniz necədir? Azərbaycanın böyük bir dərdi var bugün. Mövzu bax, Qarabağ. Başqa mövzularda elə hamı deyir Qarabağ. Qardaşımın sözünə mən gətirirəm. O sözünə mən razılaşmıram. Bugün hamı Qarabağlı olmalıdır. Kinomuz da. Olaq da bunu. Ondan sonra insanların düşüncə təzyiq. Gənclər unudurlar. Bax soruş bu gənclərdən ki, Qarabağın hansı bölgəsi ayın içərisində işğal olunub? İnandırım sizi ki, böyük əksəriyyət onu bilməyəcək. Bizim günahımızdır. Kinomuzun günahıdır. Efirimizin günahıdır. Efirdə danışan oğullar var. Gənclər Allah hamısını saxlasın. Onlar kişi kimi danışırlar efirdə, hərəkətləri ilə, pozaları ilə, yala çıx danışa. Hansı əldə onları ora çıxardanı kütləvi şəkildədir bu. Mənim dərdimdir. Başa düşürsən? Bizim Rafiq Hüseynovlar hanı? Bizim Sabir Ələsgərovlar hanı? Fidran Hüseynovlar. Gəlin bir şeylə razılaşaq. Gəlin bir şeylə razılaşaq. Kino dəvrat vasıtı, kino efirdir. Qarabağdama propiskaya düşmək. Problem yox. Qarabağın hələ az çəkili. Təxrədim mənim. Gəlin razılaşaq ki, bizim həmin bu Qarabağ məsələsinin biz bugün Qarabağ məsələsini dünyəvilik səviyyəsində təqdim eləmək gücündədir. Bugün bizim ssenarilərimiz, həmin o film ssenarilərimiz, o əsərlərimiz Qarabağ problemini dünyəviləşdirə bilmir. Bugün bizim o Qarabağ ssenarilərimiz, yəni razılaşa Dərbənddən o tərəfə keçə bilmir. Gəlin oturaq düşünək görək bunun həlli nədən ibarətdir? Bəli, bugün həmin o sahə ilə məşğul olan demiş ki, mütəxəssislər yığışsın, ssenaristlər yığılsın, rejissorlar yığılsın. Qardaş, daha hansı toçkuya toxunaq ki, nöqtəyə? Bunu biz daha dəqiq, daha rəvan, səlis deyə bilək. Dünya, bəşəriyyətə. Bax, bundan danışmaq lazım. Qısaca, yoldaşa bir söz verək. Bəli, buyurun. Mən növşəsində vəzir kimi deyirəm mən sözünü. Buyurun. İndi yavaş-yavaş gəlirsiniz, yəni həmən mövzuya ki, bugünləri ssenaristlərimiz də şəxsi qanları almaq xatirinə müəyyən bizim Azərbaycan milli adətimizi unudaraq başqa-başqa cızma qaralar edirlər. Bu da bizim doğrudan da Azərbaycançılığımıza xələl gətirir. Qardaşım, uğur qazanmağımızın uğur qazanmaq istəyiriksə, uğur Azərbaycanın tarixi qəhrəmanlarını üzə çıxartmalıyıq. Amma mən özümü tuturam, Azərbaycanın qeyrətli oğlanları var, pulları çox, imkanları geniş, xaricdə yaşayırlar. Gəlsinlər Azərbaycan kinosuna, kömək eləsinlər, öz də eləyərlər də. Məsələn, Cavad xan haqqında film çəkildi, çox gözəl, tədbirə layiq. Sultan bəy haqqında da çəkilsin. Bugün Azərbaycan gəncindən sonra Sultan bəy kimi tanımır. Onun haqqında film çəkilsə, gənclər maariflənər. Baxarlar, bilərlər, öz qəhrəmanlarını tanıyarlar. Sağ olsun, ikinci dünya vətən müharibəsinin haqqında, Mikhailo haqqında, qardaşım çəkir, çox sağ olsun. Birini də başqası haqqında çəkək. Yəni, Fəxrəddin müəllimdən müəyyən mənada razıyam ki, bu günləri Qarabağ boyda bizim problemimiz var. Məlim, qısaca deyin, artıq vaxtımız bitirdi, buyurun. Razıyam tam, o yəni dünyaya çıxmaq deyirsiniz ki, bizim kino çıxsın da tamamilə qırağa. Siz bir profesional kimi bunu qeyd edirsiniz, yəni profesional kimi. İndi gəlin, bax, burada gənclərimiz var. Siz bayaq toxundunuz, biz qayıdacaq filminə. Orada nə güllə səsi var, nə top səsi var. Bir dənə uşağın müğənni kimi, yəni onu gətirib istəyirik ki, o oxusun. Amma o yenə də gedir hərbi məktəbə, yəni birinci yer tutur. Heç onun mükafatlarmır da, yəni kinonu danışmaq istəmirəm. Burada nədir məqsəd? Bax, o gənclər, o kinoları dalbadal bütün kanallarda göstərəsə, bax, indiki bax, buradakı o gənclər o kinoya bir 5 dəfə baxsa ki, vətənpərvərlik hissini o uşaq orada necə tərənnüm edir ki, mənim vətənim, mənim deyir, evim var, deyir, sənin evin haradadır, deyir, Xocalıda. O demir, mənim Bakıda evim var, Bakıda yaşayır. Üzr istəyirəm, mən sizlə tam razıyam, yəni ki, bizim kino çıxmalıdır, bütün dünyaya biz hər yerdə tərənnüm olur. Amma biz axı bu gənclər, siz dediyiniz o kinolara baxsa, mən 100% söz verirəm ki, onlar o kinodan heç nədən anlamayacaq. Bir kino çəkilib, serialdır. Kino yox, film. Film, kino film. Kino sənətin adıdır. Film. Serialdır. Serialın adı To Gecəsidir. To Gecəsi. 28 serialı gedir, mən orada To Gecəsindən bir şey görməmişəm. Bunun nə mövzudur, mənə maraqlıdır. Adı belə pisdir, sən baxma ona. Yox, baxma deyəndə, yəni Toy Gecəsi, adı Toy Gecəsidir, amma Toy Gecəsindən bir damcı da bir mövzu yoxdur. Baxma, baxma. Çox sağ olun. Baxma, sənin nəşin var, pul təlində çəkir, başqa şeyə bax da. Banderasızanın filminə bax da. Çox sağ olun. Adı birinci seriyadan götürülür. Toy Gecəsi, bəyi öldürürlər, gəlin qaçır. Ona görə də filmin adı oradan qalır, Toy Gecəsi. Yəni, Toy Gecəsindən bütün facirlər başlayır. Çox sağ olun, mən sizin hər birinizə təşəkkür edirəm. Biz bugün Azərbaycan kinosunun mövcud durumunu
vaxtın imkan verdiği səviyyədə, vaxtın imkan verdiği çərçivədə müəyyən mənada müzakirə etməyə çalışdıq və bir sıra maraqlı məqamlara toxunuldu. İstər ekspertlər, istər auditoriyada yerləşən şəxslər öz fikirlərini ifadə edir. Ancaq bütün hallarda bugün biz Azərbaycan kinosunun dünya çapına çıxarılması üçün, Azərbaycan kinosunun dünya çapında tanınması üçün sözün həqiqi mənasında kompleks işləməliyik. Yəni burada rejissor işindən tutmuş, senarist işi, o cümlədən dövlətin bu sahəyə olan dəstəyi və xüsusilə peşəkarların bu sahədə çalışması olduqca önəmlidir. Və biz ümid eləyək ki, Azərbaycan kinosu sözün həqiqi mənasında özünün bir şöhrət zirvəsinə qalxacaq və Azərbaycan kinosu özünü dünyada təsdiqləmiş olacaq. Sağ olun, növbəti proqramda görüşənədək.